Texniki, texnoloji ixtisaslar üçün nəzərdə tutulmuş UNEK-in 3 saylı tədris korpusu 4 binadan ibarətdir. Murtuza Muxtarov küçəsində yerləşən tədris kompleksinin tikintisində də tarixi memarlıq elementləri saxlanılıb. Günün istənilən vaxtı işləyəcək 2 mərtəbəli kitabxana, geniş idman zalı, ən son tələblərə cavab verən 14 yeni laboratoriya qurulub. Elektron universitet modelini tətbiq etmişik. Bütün auditoriyalarda internet var, bütün auditoriyalarda proyektorlar quraşdırılıb və hər tribunada biz kompüter quraşdırmışıq ki, müəllim artıq auditoriya gələn zaman öz şəxsi kabinetdən daxil olmaqla tələbəyə vermək istədiyi biliyi təqdim edə bilir. Eləcə də tələbə öz şəxsi kabinetindən müəllimin şəxsi kabinetinə daxil olmaqla müəllimin ona vermək istədiyi materialları, əlavə materialları və s. götürüb oxuya bilir. Binada həmçinin 30 auditoriya, 6 mühazirə, 6 lingafon otağı və digər zəruri infrastruktur var. Başqa sözlə, 3000 tələbənin müasir bilikləri əldə etməsi üçün beynəlxalq tələblərə cavab verən mühit yaradılıb.